Türkiye'nin zelzele bölgesinde devam eden güçlü yağışlar sele sebep olup. Adıyaman'da sel sularının konteyner aparması neticesinde bir nefer hayatını yitirip daha 4 nefer ise etkin düşüp. Şanlıurfa'da ise sel neticesinde 4 nefer helak olup, 6 nefer etkin düşüp. Birçok ev ve iş yeri su altında kalıp, göle dönen yollarda su maşınları yuba aparıp. Selde kalan 2 yangın söndüren aktarış xilas etme grupları tarafından xilas edilir. Tandoğan semtindeki Yavuzlar yaşayış kompleksinde ise 5 nəfərin meydi tapılıb. Onların Suriye vətəndaşları olduğu bildirilib. Bununla da şəhərdə baş verən sel fəlakətində həyatını itirənlərin sayı 9-a çatıb. İmumilikdə isə sel suları və daşqınlar nəticəsində 15 nəfər həyatını itirib. İnsanların sel sularında çabaladığı anlar kamera tərəfindən lentə alınır. Abi, adam gitti içində, adam gitti içində. Qeyd edək ki, təhlükə ilə əlaqədar vilayət rəhbərləri əhaliyə müraciət edərək onları dərə və kanal yatağına yaxın evlərdən uzaqlaşmalarını tövsiyə edib. Bildirilib ki, zərurət olmadığı halda onların həmin evlərdə qalması yeni faciələrə yol aça bilər. Təbii fəlakətlə əlaqədar bölgələrdəki məktəblərdə tətil elan edilib. Bəxtiyar Fətullayev, ATV Xəbər.